xüsusi buraxılışımızdır və bu ana olan studiyamızın qonağı da var. Qonağımız bizə çox doğmadır, çox əzizdir, çox belə necə deyərlər, ürəyimizdən keçən qonaqdır. Beləcə də sizə də yad qonaq deyil, çünki Space TV-nin efirində gördüyünüz anonsları, bu bayram təbriklərini bəs həmin qonağımızın rəhbərlik etdiyi şöbə çəkir, necə deyərlər, şöbə biraz belə şey oldu. Anons qrupunun rəhbəri dostumuz, əzizimiz Anar qonağımızdır. Anar Xəlilov, bəli, Anar, xoş gəlmişsiniz. Xoş gördük. Bayramınız mübarək olsun. Sağ olun, sizinlə bahəm elə fürsətdən istifadə edib bütün xalqımızı, bütöv Azərbaycanı bu gözəl bayram münasibətlə təbrik edirəm. Və ancaq bol-bol uğurlar, qələbələr bundan sonra da bizim gözəl xalqımızı arzuluyam. Anons qrupu nələr vəd edir? Yəni, Space kanalı nələr təqdim edəcək Novruz bayramında tamaşaçılarına? Ümumiyyətlə, anons qrupunun işindən bir balaca danışma. Anons qrupu adından artıq bəllidir ki, ilk olaraq efirə nə çıxacaqsa, nə yeni layihə çıxırsa, nə yeni verilişlər çıxırsa, hətta filmlər belə çıxanda ilk olaraq onun anonsu gelir. Və sırf bizim şöbədə, bayaq dediyiniz kimi, biz çıxır şöbə deyəndə, bizim departament o işlə məşğul olur. Və belə deyək ki, bu bir il ərzində Space Telekanalında sözsüz ki, böyük kollektiv var, gözəl kollektiv var Space Telekanalının, yeniliklər eləməyə çalışır. İstəyirik ki, efirimiz daha gözəl, daha zəngin olsun və anons qrupda öz nizili tövbəsini ora verir. Yavaş-yavaş çalışırıq ki, yeni yanaşma, başqa cür kreativ yanaşmalarla efirimizi zəngin eləyək. Əslində, yeni il çox fərqli idi, çox gözəl idi. Space kanalının yeni ili, dekoru çox fərqli idi. Bunu yalnız peşəkar insanlar deyil, eyni zamanda da adi vətəndaşlar belə bunu vurğuluyurdular ki, çox bəyənmişdilər. Bu Novruzda da bayram təmtəraqlı qeyd olunacaq mı? Əlbəttə, əlbəttə qeyd olunacaq. Yəni, yeni il çox gözəl olmağı, tək anons qrupdan asılı deyil idi, bütün komanda çalışırdı, bütün Space komandası çalışırdı və belə deyək də, ümumiyyətlə, əgər işin uğurlu alınmasını istəyirsə, burada bütün komanda, burada tək anons qrup çalışmalı deyil. Siz də bir xəbərlər departamenti kimi, ümumiyyətlə, bütün departamentlər tam gücü ilə çalışmalıdır ki, hər bir layihə gözəl olsun, mükəmməl olsun. Bəli, və elə söhbət əsnasında müəyyən məsələlərə toxunuruq, Anar. İstərdik ki, ərsəyə gətirdiyiniz bu elə Novruzla bağlı çərşənbələrdə ərsəyə gətirdiyiniz və olduqca maraqlı, olduqca tamaşaçılar tərəfindən də rəğbətlə qarşılanan o video çaxlardan bəzilərini izləyək. Verə bilirikmi ilkin? Bugün əslində bizim dəyərli... Bəli, torpaq çərşənbəsində bugün aid olan videonu izləyək mi? Bəli, izləyək. Əslən, Natiq müəllimlə bağlı bir çarxı gördük. Mükəmməl idi, mühtəşəm idi. İzləyək. Torpağı öldür yaşatmaq üçün. Zira hər varlığın məşəti mümkün olur var olmasından torpağın. Çərşənbəniz mübarək. Nə gözəl idi. Bəli, çox möhtəşəm bir çarxıydı. Bizim dəyərli xalq artisti Natiq Şirinovun təqdimatında izlədik. Amma əslində bunu Space kanalının anons qrupu ərsəyə gətirib. Bəli, mən elə buradan anons qrupunda çalışan bütün qardaşlara və bacılara çox sağ olun, təşəkkür bildirirəm. Hə, bizdə Aysu xanım montajorumuzdur, Vüsal Hacı Qadir rejissorumuzdur,
gördüğünüz sarxo çəkib. Yəni onun fantaziyasıdır, belə deyək, yanaşmasıdır. İdeya müəllifi Tərlan Nur Yaşardır. Babək qrafik işinə baxır. Bizdə səs Turqay Manafov, bizim Space səsi. Yəni belə deyək ki, böyük bir komanda işləyir. İndi kimsə ola bilsin adı yadından çıxdı. Üzürlü saysın, hə. Və belə deyək ki, yanaşma. Müəllifi isə? Sözlərin müəllifi indi mən bilmirəm, burada Səiddir. Bizim Səid var, işləyir. O qəzəli o yazıb, amma hansısa birində bizim çarxların birində Məhəmməd Füzulinin də qəzəli var. Nə gözəl. Səhv eləmirəmsə o sudadır ya otdadır, yəni səhv sala bilərəm. Sizi eyni zamanda da... Səhid yəqin öz üslubunu Füzuliyə oxşatmağa çalışır. Bu da olsun. Buyur Günay. Anır bəy, sizi biz daha çox, yəni çox maraqlı, yəni deyərdim ki, əhvalatlar danışan, yəni verilişlərdə Elməddinlə birlikdə, yəni ondan daha sonra da tək səbirdə falan da, yəni biz sizi insanların üzündə təbəssüm, gülüş yaradan bir aktor olaraq da... Mən sözün açıq ilə uşaqlıqdan analiz edirəm. Aha. Çox sağ olun. Bilirsiniz, insanların qəlbinə yol tapmağın ən gözəl, ən asan yolu bir ağlatmaqdır, bir bilmək. Saçım hələ tökülmür, gözüm onu formaya salmışam. Bəli, biz elə Space Tel kanalından başlamışam. Bəli, tək səbirdən başlamışız. Bəli, 2001-ci ildə tək səbir layihəsi ilə sonra davamlı olaraq bir neçə layihələr, tam sərbəst, kamili az, yumura aid belə deyək. Amma mən müəllif olmuşam ən çox. Yəni belə deyək ki, efirdə görsənsəm də belə, əsas işim müəllifliyi olubdur. Yəni o layihələrdə müəllif kimi çalışmışam, redaktor kimi çalışmışam. Amma hər halda anons sizin üçün yeni bir sferaydı. Yeni bir, adam bir yenilik eləyəndə o da bir adama motivasiya verir. Sizdə necə alındı? Yəni böyük bir risk idi də yəqin ki, sizin həyatınız üçün də. Yox, belə deyək ki, mən qorxmuram risk eləməkdən. Hətta mənə desələr ki, gəlin xəbərləri aparın onu. Yəni, insan əgər istəsə ki, nəyəsə nail olsun, sözsüz ki, üzərində çalışıb, o istiqamətə hərəkət edib, istədiyinə çata bilər. Amma bilirsiniz necədir? Yəni, kanalda müxtəlif səpkidə verilişlər var. Hamısı yumordan, zarafatdan ibarət deyil ki, kifayət qədər sosial layihədə var, ağladan layihədə var, güldürən layihədə var. Yəni, layihənin çox şaxəliliyini əhatə edəcək anonslar çəkmək baxımından yanaşsın. Bəli, hər bir verilişə, hər bir layihəyə öz yanaşmamız var. Öz xarakteri var verilişlərin. Ümumiyyətlə, gördüyünüz kimi çarxdan da baxırsınız ki, yəni burada da yanaşma tam başqadır. Biz sima olaraq bir məşhur simadan istifadə eləmişik. Bir çarxda, qəzəl üzərində və torpaqda torpağın oyanışını göstərmişik. Otda, indi bilməm sizdə o birisi çarxlar var ya yoxdur, orada da görəcəksiniz. Sırf mövzuya aid, əgər otdursa o da aid, sudursa suya aid. Belə bir qərara gəldi ki, o tərəfdən göstərək, yəni o cür yanaşaq. İndi bilirsiniz də, başqa cür anlaşılmasın. Hər bayramda, hər çərşənbədə biz elə, hə, yox, elə sosial şəbəkədə də, bəli, televiziyada da görürük, hə, sudur, qar əriyir, su biraz getdi. Çay səsi şaşırır, o mütləqdir. Yeri gəlmişkən, elə su çərşəbəsi ilə bağlı danışdı, elə yeri gəlmişkən Anar bəy, təklif edirik ki, bizim dəyərli həmkarımız İslam Mehrəliyevin çəkildiyi bir çarx var, onu da izləyək, daha sonra o çarxla bağlı da fikirlərinizi bildirərsiniz. Suya versin bağban, gülzar zəhmət çəkməsin. Bir gül açılmaz üzün tək, bir zəmin gülzarə su.
Su çərşənbəniz mübarək. Bu su çərşənbəsi ilə bağlı olan çaxda bir neçə məqam mənim çox diqqətimi çəkdi və çox xoşuma gəldi. Bir, təbiətlə insanın vəhdətini göstərə bilmişsiniz. Yəni, su olmasa insan olmaz. Beləcə də bütün digər çaxlarda insanla təbiətin vəhdətini göstərmişsiniz və sondakı o xudafərində su çərşənbəniz mübarək yazsın olmağı xüsusi olaraq. Bəli, torpaqda da Şuşa qalasıdır gördüyünüz kimi. Bəli. Yəni, orada balaca kontekst var, sözsüz ki, yəni torpaq şərti. Orada da bizim torpağımızdır və bayaq dediğim kimi çox sevindirici haldır ki, biz artıq bütün Azərbaycan kimi bütün bayramları qeyd edirik. Bu qədər. Və mənim xoşuma gələn çaxlardan biri də bilsən mi, hansı idi günah? Hansı? Natəvan Həbibinin çəkildiyi, səhv eləmirəm, ot çərşənbəsi ilə bağlı. Nə cür razı saldınız Natəvanı, nə cür oldu bilmirəm. Amma izləyək sonra haqda danışaq. Yəni, Natəvan böyük məmnuniyyətlə çəkilib. Yox, sözsüz, amma onun yerində bütün müğənilər olmaq istəyərdir. Böyük əziyyət idi o çarx, çünki belə deyək, hələ indi də havalar simiyib, amma çarx bir neçə vaxt bundan qabaq çəkilib, artısı bir 20 gün olardı. Möhkəm soyuq var idi, yəni axşam vaxtı çəkilirdi. Hətta deyərdim ki, mənfi 2 idi. Pardası, mənfi 2, mənfi 3. Amma Natəvan xanım fədakarlıq göstərək axtıra kimi. Bizim qrimiyorumuz Günəş xanım dedi ki, İslamın çəkilişində deyəsən o da iştirak eləmişdi. Elə Natiq Şirinovun da çəkilişində, soyuq hava şəraitində çəkilirdi. İslam da yaxşı ki, xəstələnmədi. İslamı o su, yəni qrafika deyil. Fövqəladə Hallar Nazirində təşəkkür bildirəm. Yangın söndürən maşının şlanqınla altında o dubullarda çəkilib, soyuq havada. Bəli. Ona görə də inşallah, yəni ki, kim... Bəli. Hamının əziyyəti var. Natəvan xanım da dediyim kimi böyük fədakarlıq göstərib, o cür havada, soyuq havada axıra kimi gecə vaxtı. İzləyək həmin video çarxı. Bəli. Hər xilqəti məhv etməyə od olsa da qadir, zülmət çıxar aydınlığa bir zərrə nurundan. Çərşənbəniz mübarək. Qəşəng, çox qəşəng. Çox gözəl. Natəvan xanımı da salamlayırıq. Çox bəyəndim və çox sürpriz oldu mənim üçün. Çox da yaraşıb Natəvana. Niyə Natəvanı seçdiniz ki? Yaraşdığına görə. Yox, ümumiyyətlə, bayaq da dedim ki, biz Natəvan xanımla yeni ildə də o möhtəşəm nömrələri, çıxışları oldu musiqisi ilə bir yerdə və fikirləşdik ki, üslub, yəni burada sırf fikir verdinsə, rəqs də adi rəqs deyil. Yəni bir var ki, milli rəqs, milli rəqsimiz, milli misal üçün musiqi, musiqi də bir balaca, belə deyək, etno musiqidir və biraz müasirlik olmaq üçün biz indi belə deyək, Natəvan xanımın bəzi kliplərində, elə konsertin özündə də rəqs üslubunu görmüşdük və belə qərara gəldi ki, hətta orada
vokal var Yüngül Altan. Bu da Natıvan xanımın səsidir. Gözəl ağlar. Təşəkkür edirik Anar. Gəldiyiniz üçün minnətdarıq eləcə də sizin bütün heyətə minnətdarıq. Vüsal, Babək, Aysu, Səyid, yəni ki Turqay. Ramzes və Turqay. Və Anar sizə minnətdarıq. Tərlan Nur Yaşar. Tərlan Nur Yaşar dostumuz. Hamınıza təşəkkür edirik bu gözəl video çaxlara görə.